nənəsiyəm. Ailənin de iki evladı var. Çox yaxşı uşağıdır, zəhmətkeş uşağıdır. Huzurda döyüşür, Zəngilanda. Muradını da şəhid olur. Özün Səhsiyinovun anasıyam, şəhidi. Bugün biz Elvin Həsanovun ikinci il dövməyə yaşmışıq. Allah'tan azim oldu ki, yoldaşına, anasına, atasına Allah bu səbir versin ki, bu dərdə dözə bilsinlər. Bala etkisi çətindir. Allah heç bir anaya bala etkisi yaşatmasın. Bundan belə ki, günlərimiz xoş firavan olsun. Heç bir ana ağlamasın. 30-cu şəhidi Oktay Səfərovun anasıyam. Zülfiyana. Nə deyim, vallahi Saadet bacıya Allah'tan səbir diləyirəm. Allah'ın iki gül balaların Allah ömür versin, sağlam büyüsün, atalarına layiqli evlad olsunlar. Mən də şəhidlərin içində yaşca ən böyük olan Ariz Məhərrovun anası Leyla anayam. Biz bugün Elvin balamızın ikinci il dövrünə toplaşmışıq. Saadet anaya dəstək olmaq üçün onu dəstək olmaq üçün buradayıq. Demək, Elvin də mənim oğlum Aris kimi həyatda ki, övlad əmanəti qoyub şəhid olurlar. Allah balalarımızdan qalan əmanətləri bizə çox böyüməsin, Allah imkan versin. Onların sağlam burada böyüməsində biz də köməkçi olaq. Buyurun ona. Mən də Nəsurov Nahidin anasıyam Cəmilə. Mən də oğlum Sübayidim. Füzulidən Fətxana meşəsinə qədər döyüşüb. Biz bu günləri Saadet ananın dəstək olmaq üçün gəlmişik. Allah vas səbir versin. Allah qalan balaların saxlasın. Atasına, anasına səbir dözülmüş. Mən İbrahim Əbülbunun anasıyam. Müharibədən sonra şəhid olub mənim. Allah bütün analara səbir versin. Mən hərbi qulluqçu xüsusi təyinatlı hərbi qulluqçu Anar Məmmədovun anasıyam, Qabiliyyət Məmmədova. Mən bir az ətraflar demək istəyirəm. Azərbaycanın dilbər güşəsi olan Qarabağ 30 ilə yaxın idi ki, mənfur düşmən tapdağı altında qalmışdı. Məhz həmin bu Elvin balamıza daxil olmaqla 3000 şəhidin hesabına bugün Azərbaycanın dilbər güşəsi olan Qarabağ azaddı. Bugün Cıdır düzündə Dürnula çapanaqlarının üstündə Azərbaycanlı balaları Xan Əminin məktəbində təhsil alan şükürlər olsun ki, Azərbaycan balalarıdır. Buna görə bütün Azərbaycan xalqı həmin 3000 şəhidə borcludur. Allah şəhidlərimizə rəhmət eləsin, məzarlara nurla dolsun. Atalarına, analarına, yaxınlarına Allah səbir gözünü versin. Allah şəhidlərimizə rəhmət eləsin. Bugün bura yığılmağımızın səbəbi Elvin balamızın ikinci il dövrünə gəlmişik. Allah anasına, həyat yoldaşına, iki balasını atası ilə fəxr eləsin. Onlar elə bir evlad olsunlar ki, atalarına layiqli evlad olsunlar. Mən də Fərux Bayramovun anasıyam. İki evladım döyüşüb. Biri xüsusi təyinatlı Vəfadar Bayramova. Bu isə könlünü getmişdi oğlum. Polat Həşimov çünki onun əskərlikdə komandir olmuşdu. O Polat Həşimov. Qanun almağa görə, qisasını almağa görə getdi. Onun yolunda da qurban oldu. Vətən yolunda, torpaq yolunda. Vətənimiz sağ olsun. O cürlə balalarımıza Allah rəhmət eləsin ki, onlar namusu qeyrətli oğul idilər. Vətən yolunda özlərini qurban verdilər. Allah bütün şəhidlərə rəhmət eləsin. Yerləri cənnət olsun. Mən Salihə Səmidov İkramın anasıyam. İkram Füzuru Cəbrail. Hocavən Qubaklı Şuşa uğrunda gedən döyüşlərdə döyüşüb, daş altıda şəhid olur. Ailəli də iki uğradı əmanətdir. Mən Sultanov Saadet, Sultanov Zamiləlinin anasıyam. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bugün ikinci il dönümünə ilə yarışmışıq. Allah Saadet anaya səbir versin, iç analarımız qarışıq. Allah hər anana özü səhib ol, səbir versin ki, buna biz dözə bilək. Hüseyin Hicran, subay idi, 24 yaş vardı, könüllü getdi, Füzuli uğrunda döyüşdü.
şehit oldu orada. Allah hamıya səbir gözüm versin bütün analara. Sadece bir anlat onun için de Allah səbir versin hamınıza. Vətən sağ olsun. Asiyan, sadece Taniya başsağlığı veririm. Balalarına Allah ömür versin. Yani Aybəniz Həsənov Nimətin anasıyım. Nimət 24 yaşında çağırışçı kimi getdi. O Hüzurlu'da, Cəbrayılda, Zəngilanda, Qubadlı'da döyüşdü. Qubadlı'da şəhid oldu. Nimət evliydi. İki uşağı var, az yaşlı. Bir oğul, bir kızı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Analarımızı səbir eləsin. Saatlı şehitler diyeceğim Halit anasıyım. Halit tarih coğrafya müəllimi təhsil nazirində işləyirdi. Bildiğimizə görə o bizdən gizlin gedib. Bildiğimizə görə bu vadılar Laçın uğrunda gedən döyüşlərdə. Laçın Səfiyan kəndində şehit olur. Noyabrın 5-də şehit olub. 22-sinə qədər qalıb dağın başında neçalda. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Səadət anaya da səbir versin. Səadət ananın balasını anın gününə yığılmışdır. Allah qalan balalarını saxlasın. Elbinin balalarını yerində yüksəyəsin. Mən Saatının Qaralar kəndindən Nahidə Şıxıyeva. Deməli, Səyyadın, Şıxıb Səyyadın anasıyım. Dövlət Sərhəd Xidmətinin gizri Şıxıb Səyyadın anasıyım. Bugünləri Elvinin il mərasimidir. Bəli, biz hamımız Saadət ana üçün toplandıq bura. Yəni, o biraz yanında olmaq istədik. Onun, necə deyim, yəni dərdini bölüşmək istədik. Mənim də oğlum Səyyad Sərhədçi idi. Deməli, özü subaydı, yani harbisa bir iki ildi sərhəd xidmətində gizir kimi fəaliyyət göstərirdi. Deməli, hamımız vətən, onlar vətən üçün yana, əlinə gələn hər vətən üçün yana biz öz hamımız ailəmizi belə düşünürük ki, onları vətən üçün böyütmüşdü biz ailələrdə. Yəni, o vətən oğullarının da bugün biz anasıyı fəxr eləyirik onlarla ki, yəni biz onların anasıyıq. Yəni, onları vətən üçün biz yetişdirib, biz hazırlamış o vətən üçün. Atam qəhrəmandır, onunla fəxr edirəm, atamla deyil bindir. Mənim Həsənov Günay, Həsənov Elvinə yoldaşıyam. Mən nəsə olsa uşaqları səhət tapışıram. Axırıncı danışığımızda dedi, nətər söz, dedim, sən yaxşı ol. Dedim, onun nətəri də ağlamır, dedim, yox. Uşaqlarla danışır, sevinə-sevinə. Balalarına bağlı. Mən fəxr edirəm ki, şəhid Elvinin yoldaşı.